Birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödənişin verilməsi mexanizmi humanis yanaşma, ödənişlə təminat proqramının əhatə dairəsinin daha geniş olması prinsipləri əsasında hazırlanıb. B.news xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Salibova bildirib. Nazir deyib ki, bir dəfəlik ödənişə təkcə hazırda müharibə əlli statusunda olanlara deyil, həm də vaxtilə Birinci Qarabağ müharibəsi ilə bağlı əlliyi olmuş Lakin sonradan sağalmış, yəni reabilitasiya olduğundan 50 dərəcə səhərdə olmayan şəxslərə də verilir. Eyni zamanda I Qarabağ müharibəsində 50 vəfat etdiyi halda onların vələçələrinə də bu vəsaitin verilməsi nəzərdə tutulub. Həmçinin əvvəllər hazırki məbləğdən az ödəniş almış şəxslərə də ödəniş olacaq. Nazir bir dəfəlik ödənişlə təminat proqramının icrası üçün ötən dövrdə elektron sistem yaradıldığını, müvafiq elektron məlumat bazası formalaşdırıldığını qeyd edib. Bir dəfəlik ödənişlərin Elektron sistem üzərindən proaktiv qaldıb həyata keçirildiyini və artıq 11 min şəxsin bu ödənişlə əhatə olunduğunu bildirir.